Azərbaycanda bugün infeksiyaya 133 yeni yoluxma faktı qeyd alınıb, 86 nəfər müalicə olunaraq evə buraxılıb və son sutkada 2 nəfər COVID-19-dan dünyasını dəyişib və statistika belədir. Ümumilikdə 35.559 nəfər koronavirusa yoluxub, 33.190 nəfər sağalıb, 521 nəfər virusun qurbanı olub, aktiv xəstə sayı 1848 nəfərdir və reanimasiyada olan xəstələrin sayı 161, süni tənəffüs cihazında olanların sayı isə 20-dir.